Çok şükürler olsun ki ulu yaradana bu güzel günü bize nasip eliyip, bize kısmet eliyip. Ümumiyyətlə insan her aldığı nefese göre Allah'a şükür eləməlidir. Bir dəfə cümə namazından sonra xeyriyyəçi milyonçumuz Aslan əmi Hacı Zeynalabdin Tağıyev Axunddan xahiş eləyir ki, Ali İmran surəsini tərcümə eləyib ona desin. Söhbət əsnasında Axund deyir ki, Allah nə veribsə insana, onu bir saniyənin içində onun əlindən ala bilər. Hacı Zeynalabdin Tağıyev onunla razılaşmır. Deyir, nə olacaq ola bilər? Mənim filan qədər Şveçari bankında pulum, filan qədər neft buruqlarım. Onu Allah bir saniyənin içində mənim əlimdən necə ala bilər? Bir müddət keçir. Çar hökuməti yıxılır, şura hökuməti gəlir meydana. Onda hacını çağırırlar köhnə qəbibiyə. Deyirlər ki, hacı, səni tutmuruq, çox xeyriyyəçi işlərlə məşğul olmuşsan. Ancaq bu sənədə qol çək. Hacı sənədi əlinə alır. Oxuyur, görür ki, orada yazılıb ki, mən könüllü surətdə bütün varidatımı şura hökumətinə təqdim eləyirəm. Onda Axundun sözü yadına düşür, deyir, bir saniyə də çox imiş. Aşıqırza, Allah rəhmət eləsin dədəl əskərə. Dədəl əskər aşıq olub, ancaq onun iki gözəl qəzəli var, birini indi deyəcəm sizin qulluğunuzda. Bilin bu dəhri dünyada hərə bir növ cəlal istər. Kimi talibdir üqvaya, kimi dünyada mal istər. Kimi sidqi ilə könüldən tutub haqqın damadından, kimi məttahı mövladı, kimi göysək cəmal istər. Kimi yarə yetmiş, edibdir kamı dil hasil, kimi yarə yetməmiş, fələkdən bir macal istər. Kimi qəvvas olub cummuş qəhirlə qəri dəryaya, kimi səyyad olub çıxmış uca dağdan qəzzal istər. Ona dağdan verir ruzu buna qəri dəryadan, bu mətləbi qanan kimsə haram gəzməz, halal istər. Bilirsən, dünyada qafil qalır bu dünyanın malı. Beş arşınaq yiyən kimsə utanmaz, yaşıl al istər. Bilirsən, dünyada qafil mələk əvmüt alır canı, yuvar qəssal qoyar qəbrə, nəkri gələr sual istər. İgidlər olmasın məğrur, fətini sürət xudadandır. Bir Allah istəyən şəxsi sevər küllü mahal istər. Ələskər zarı dil xəstə deyər sərbi xuramanım, mənim buna tavan könlüm səni aş öftə hal istər. Hər birinizə gözəl günlərin nəsib olmasını arzu edirik. Bu məqamda əlimizdən uçub gedən bu sevincli dəqiqələrdə mən Ağagül əmi başda olmaqla Aqsaqqal əmiləri dəvət eləmək istəyirəm. Əmilərdən xahiş edirəm, zəhmət olsa bir bura buyursunlar, öz ürək sözlərin, öz səmimi arzuların səsləndirsinlər. Qardaşa əzizdir bir qardaşdakı. Qardaş balasına çıraqdır əmi. Gecə də, gündüz də dadına çatar, yatmayıb, həmişə oyaqdır əmi. Öz yolun saxlayar, yerini bilər. Sevincdə şad gündə gözləri gülər. Çətinə düşəndə köməyə gələr. Nəsilə arxadır, dayaqdır əmi. Layıq olun, ay əmilər siz də bu ada. Əmi deyiləndə düşəsiz yada. Əmilər var olsun qoy bu cahanda. Ömrün yollarında mayaqdır əmi. Əmilərdən xahiş edirik, Aqsaqqal əmilərdən. Zəhmət də olsa buyursunlar. Allahu əkbər, ey sənəm, hüsnünə heyran olmuşam. Allahu əkbər, ey sənəm, hüsnünə heyran olmuşam. Gözü güzəhdir, qaşların yayına qurban olmuşam. Boyun həqiqət sərbidir. Üzüm gülüm, cənnət gülüm, boyun həqiqət sərbidir. Eşkində mən bülbül kimi aləmdə dastan olmuşam, aləmdə dastan olmuşam. Lovğalanım mənəm demə, qisməti Allah verir. Xoş günləri, qəm-kədəri, möhnəti Allah verir. Günah etmə, gör nə yazır çiynindəki mələklər. Yaxşı işə, pis əmələ, qiyməti Allah verir. Düz yolu ilə gedənləri sən yolundan əyləmə. Heç bir kəsin arxasınca hədyan deyib söyləmə.
artırırsan var dövləti sən xibisli eyləmə nə qalacaq bu dünyada sərvəti Allah verir qibləgahdan ayrı gəzmə bir-birində zikr elə yatma qəflət yuxusunda o dünyanı fikr elə az da tapsan çox da tapsan sən ey insan şükr elə zərrə zərrə yer üzünə neyməti Allah verir qismeti Allah verir. Gən çıxmışam insan kimi sən xüsusunda oturmuşam. Gən çıxmışam insan kimi sən xüsusunda oturmuşam. Gən varmışam Yusuf kimi Misirdə sultan olmuşam. Sən bu məhri qüdrətəm ya qudikalı vəhdətəm. Şimdi nesiliyem bugün hakiyle yeksan olmuşam, hakiyle yeksan olmuşam. Çox xahiş edirik. Ağagül əmi başda olmaqla aqsaqqal əmilərdən zəhmət də olsa buyursunlar. Atasından anasından, atasından anasından gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi. Noy çıxmaz dəvət xana ağzından, çıxmaz dəvət xana ağzından. Gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi. Ağustundan alı vardır, ağustundan alı vardır. Sərdən tirməş alı vardır, sərdən tirməş alı. Aşırız ya.